Kanalımıza müraciət edən vətəndaşlar Masazır qəsəbə icra nümayəndəsinin sədri Şahlar Həsənovdan şikayətçidirlər. Onlar bildirirlər ki, bir neçə ay öncə icra nümayəndəsinin sədrinə 7500 manat pul verilib. Daha sonra yeni icra başçısı gələndən sonra vətəndaşlardan 9000 manat pul istənilib ki, yeni icra başçısına veriləcək. Ətraflı video müraciətdir. Beyləqan rayonu Təzəkənd kənd sakini Əkbərov Fuad Mehdixanoğlu. Mənim Masazır kəndində həyat, yani fərdi yaşayış yeri olan sahəm var. Orada tikinti aparıram. Mən tikinti işi ilə məşğul olduğuma görə bu adamlara o torpaq sahəmlə hərəsinə bir sot yer satmışam. Bunlara satmışam. Etiraz eləmirəm. Bu adamlara vermişəm. Bu adamlar da orada özləri üçün evləri də yoxdur bu adamların. Kirayədə yaşayırlar, kasıb adamlardır. Özləri üçün ev tikməyə qərar verdilər. Orada köməkləşdik. Bunlara ev tikməyə başladıq. Masazır kəndinin icra nümayəndəsi Şahlar Həsənov və onun yanında İlham, tikinti şöbəsinin müdürü, bir də Sahil adlı şəxs, orada mən bilmirəm nə işinlə məşğuldur. Gəldilər, dedilər pul verməlisən tikintiyə görə. 7500 manat pul vermişəm. Şəxsə, 3 şəxsə bir yerdə olublar. Sonra gəldilər ki, 2500-dən azdır. Çox verməlisən, 3000-dən verməlisən. Mən dedim ki, məndə o imkan yoxdur. Var bələdiyyə sənədləri var, icra hakimiyyətindən hər bir şey sənədlərim var. Yəni, onlar da bilir ki, o yer mənimdir. Hamısının xəbəri də var. Pulu məndən götürdülər. Sonra əlavə də pul istədilər. Mən tikintini başa çatdırana az qalmışdı. Az qalmışdı, gəldilər, əlavə pul istədilər. Mən pulu verə bilmədiyimə görə tikintini polislərə müraciət edib, hamını, bütün orqanları ora çağırırlar ki, qanunsuz tikinti tikirlər. Yəni, mənə şər atırlar da, pulumu da alıblar, canımı da almaq istəyirlər. Bu adamlarla məni qarşı-qarşıya qoyurlar. Yəni, xahiş edirəm, bizi eşidənlərdən, bilənlərdən, bu məsələ ilə xahiş edirəm, yaxından, nə tərdiyim, indi mən savadsız adamım, biraz o dərəcədə inteligentin danışa bilmirəm. Yəni, bu məsələ ilə bağlı ona görə çıxış edirəm ki, bütün orqanlardan, bütün icra başçısından, cənab başçıdan, yəni, bu adamın haqqında bir ölçü götürsünlər. Bu adam burada öz başınalıq edir. Sizin şikayətiniz konkret olaraq? Bizim şikayətim Şahlardandır. İcra nümayəndəsi, Masazır kəndinin nümayəndəsi. Yəni, icra başçısı, cənab başçının bu işlərdən xəbəri yoxdur, mən bilirəm ki. Heç kimin rəhbərlikdən xəbəri yoxdur. Bu öz başınalıq edir. Şahların familiyası nədir? Həsənov Şahlardır. Həsənov Şahlar. Şahmar. Şahlar, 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 Şahlar. Bəli, bu adamlar bizim başımıza belə oyun açırlar. İndi bax, bu adamlar da nə istəyirlər desinlər. Sizdən pulu tikintiyə icra başçısına alıblar. Bu adamlar da mənlə qarşı-qarşıya gəlir ki, mənim pulumu alıb vermirsən ora, yemirsən. O bunlara deyir ki, yeyib. Mən yeməmişəm. Bu adamların qarşısında sözümü deyirəm. Biz də istifdə vaxtları elə bildik, pulumuzu alıb yeyib, işimizi görmür. Sonra iki gündür biz də bununla bərabər çağırdıq bunu, dedik ki, bizim işimizi təfil verir. Bu kişi iki gündür, gecə gündüz bizlə bərabər oradadır. Siftə biz elə bir ki, bunu özümüzə düşmən bildik ki, yaqın pulumuzu alıb yiyib, işimizi görmürdür. Sonra bu iki gündür bizlə bərabər oradadır. Bu, həmən bu uşaqlar, dəndi gəldi oraya öz bandası ilə, sonra polisləri yığdı tökdü oraya. O kişinin də beləsinə tikintiyə mani oldu. Ki, qanunsuzdur, qərarsızdır, filansızdır, bəhmən. Amma halbuki, bu kişiyə mən pulu verəndə, bu kişiyə 3000 manatı mən əlimlə vermişəm şahlara. Şəxsən xəbəri heç yeyilmiş. Heç kimin xəbəri yox imiş. Bu xəlbət alıb yeyilmiş. Köhnə tikilir. O şəxsən adı soyadı. Bilmirik, bilmirik. Valla tanımırıq. Orada da biri görsədir ki, güya ki köhnə tikilidir. İndi tutaq ki, onun rüsum haqqısı var, indi bilmirik də biz nə qədərdir. Onu köhnə tikili kimi qeydiyyata salır icra hakimiyyətində. Hamı elə bir ki, köhnə tikili kimi, elə bir ki, evin göz sonradan üstünü dəyişdi, filanını dəyişdi. Pul yanı özü yeyir. İcra hakimiyyətində. İndi də yaqın ki, bunu icra hakimiyyətindən bilirlər, filan edirlər deyən, tələb edirlər ki, tikintidə dayandı. Xəbərləri yoxdur, indi gedəcəyik ora, gedib orada da öz müraciətimizi eləyəcəyik. Bütün orqanlara da şikayətimizi getməmişik ki, bu icra nümayəndəsidir də bizi alladıb, yəni rəhbərliyə də məlumat verməyibdir. Yəni bu adamın haqqında ölçü götürülmək. Sizdən ümumi olaraq nə qədər pul alıb, hansı məbləğdə? 7500 manat pul alıb, 3 dənə evə görə. Yaxşı, bir sual ortaya çıxır. Ortada korrupsiya faktı var və bununla bağlı baş prokurorluğa və ya korrupsiyaya qarşı mübarizə edəsiniz. Ərzə yazmışıq, prokurorluğa ərzə yazmışıq. Korrupsiya ilə bağlı 161-ə də zəhm vurmuşam bir dəfələrlə. Xəttə düşə bilmədiyimə görə gün ərzində çalışacağım düşüb, orada məlumat verəm. Sizə ümumilikdə bəy verib də pulu. Sizə sağ nə qədər? Mənə mən də vermişəm. Bu elə ki, tikinti görən adamdır. Biz pulu buna vermişik. Bu
Bizim işimizi de evimizi tikib verməliyik. Hazırda işimizi görə bilmir və təhvil verə bilmir. Sizə nə qədər ziyan dəyib? Sizə şəxsən. 20.000. 20.000 manat. Sizə bəs? 20.000 manat. Siz özünüzü təqdim edərdiniz? Aliyev Rafiq Quladoğlu. Mən bu torpağı 5 ay, 6 ay bundan qabaq bu kişidən almışam. Torpağı alıb, bünövrəyə simulat edib başlayanda şahlar gəldi, kəsdi başımızın üstünə. Yəni mənim pulum çatmalıdır. Bunun iştirakı ilə bərabər o adama 3.000 manat pul verdim. Yəni bu yanımızda olsun səhərlərim, mən deyim ki, qadaş, sənin yanında mən 3.000 manat şahlara pul verdim. Dedi icazə üçün də, icazə üçün, icazə yəni bu qədər pul çatmalıdır. O 3.000-i verdik, biz müəyyən müddətə qədər hörgünü çatdırdıq. Müəyyən müddətdən sonra həmən rayonun icra başçısı dəyişəndən sonra, başqa başçı gələndən sonra bu şahlar dediyimiz şəxs gəldi bizdə təzdəndən 3.000 manat istəyir ki, bu başçıya verilməlidir, çatmalıdır. İcazəyə qoymur. Təzə başçıya verilməlidir. Adından istifadə edir. Onun adından istifadə edir. Bilmirəm indi başçının xəbəri var, yoxdur. İmanımı yandıramıram, bəlkə o başçının xəbəri yoxdur. O başçının bəlkə bu işlə iş bilmir, orada ev tikilir, tikilmir. Amma o başçının adı ilə, o başçı eşitdiyimizə görə heç bu işdə xəbəri yoxdur. O başçı da bilsə ki, şahlar ondan suyunu istifadə edir, onun adından istifadə edir. Onun adından istifadə edir. Şahlar köhnə belə deyək, partizandır. Mən maraqlanmışam. Orada bütün işçilər, bütün başçı dəyişib, başçı dəyişib, amma şahlar dəyişməyib. Şahlar da onun adından istifadə edir. Bizdə təzdəndən 3.000, hər evə 3.000 istəyir ki, o başçının pulu çatmalıdır. Sizin tikintini davam etmək üçün 9.000 pul. Biz də ki, müəyyən müddətə qalır. Təzdənimizə 9.000 pul. Kənd sakinlərlə maraqlanmışam. Çox adamlarla nömrələrini də götürmüşəm. Gedib yerlərini də tanıyıram. O pul alıb, hamıdan xəlbət, tüpük yerlərdə ev tikintisinə özü şəxsən icazə verib, pulu tək başına yeyirlər. Mənim evimi də 3.000 götürüb. Aha, buyurun. Bəli, yəni onun başqa-başqa da adamlarla gedib yenə də çəkiliş edə bilərik, o adamları da çağıra bilərik, onlar da yazıqlar, kəsib adamlar, pullarını veriblər, pullarını alıblar, indi də başlarına oynatırlar. Yəni, bu köhnədən bu şahlar burada belə oyunlar oynayır. Bunu xahiş edirəm paylaşağın, cənab başçı da görsün, hamı görsün. Elə burada məqsədimiz odur ki, cənab başçı icra hakimiyyəti şəxsən görsün ki, bu şahların buradakı oyunlarına son qoyur. Qeyd edək ki, qarşı tərəf kimi Abşeron rayonu Masazır qəsəbə icra nümayəndəsi Şahlar Həsənovdan mövqe öyrənmək istəsək də telefonlarımıza cavab vermədi.